Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Elini. Bu adam. Polis. Bu kim şimdi çocuklar yesin, nezer falan şimdi. Rahat hazır dur. Onu başlayalım. Ben diyeceğim bu adam. Sen kimsin? Kimsin? Bildi be sen niye? Sen kimi aldı be çekmiş yaparsın? Sana ne yapıyorum? Sen benim ne çekmiş? Ben diyeceğim bu adam. Elin salaşağı gelir. Bu adam kasım adam. Hayır gel aşağı. Bu da polis emektaş gibi təqdim eləmir özünü. Polis emektaş gibi təqdim eləmir. Ben deyirəm sən. Sən dilin boğazından çıxadan. Başa çüşdün ha? Sən dilin geçirəm. Şimdi sen bile geçerdin küşlerini tükacaklar. Sen yarab işin təsiri batır. Sen de öyle. Sen dilini bile gör. Sen çıxadın. Bütün başımdan. Başa çüşdün ha? Daxili İşlər Nazirliyi sosial şəbəkələrdə paytaxt ərazisində özünü polis əməkdaşı kimi təqdim edərək vətəndaşa hədə qorxu gələn şəxslə bağlı yayılan video görüntülərə münasibət bildirib. Dinin mətbuat xidmətindən reportun sorğusuna cavab olaraq bildirilib ki, yayılan video görüntülərlə bağlı araşdırmalara başlanılıb. Araşdırmaların nəticələri ilə bağlı əlavə məlumat veriləcək. Qeyd edək ki, blogger Mehman Hüseynov sosial şəbəkələrdə yaydığı videoda metronun Gənci stansiyasının yaxınlığında maskasız olan şəxsin özünü polis əməkdaşı kimi təqdim etdiyini iddia edir. Bloggerin paylaşdığı video görüntülərində həmin şəxs Hüseynovu da təhqir edərək hədələyib. Hüseynov bildirib ki, həmin şəxsin adı İlxan Tağıyevdir. O, Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətində hərbi hissə komandiri olub, daha sonra işdən qovulub.